Azər Studio. İstəsən əyləşsin canan səninlə, o qızın yanında ol Qarabağda. Axır sinəsində şürhəsi çaylar, uçur üzərində körpə qağaylar. Qürbətdə keçirsən həftələr, aylar. İskəndər, öləndə öl Qarabağda, ay canım sən də öləndə öl Qarabağda. Qışlar eşitmir, yalqışlar gəlsin. Qırqovul məskən yaşın məşələr. Təbiətin sərvətidir, varıdır. Azərbaycan yurdunun solmayan günzarıdır. Hüsnü yaşıl bağları, vüqarlıdır dağları. Hər daşını görən dirçələr Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. İskender
Çox sağ olun, çox sağ olun Humay xanım. Elə səsiniz tələbə vaxtı nə idi, bax elə odur. Gözəlləşib, şirinləşib. Can sağlığı arzuluyuruq sizə. Bir gözəl elə Qarabağ torpağındadır. Bu gözəl musiqi ilə də buyurun gözəl bir rəqsə.